Sabahınız xeyir olsun, əziz Nərgiz Butik izləyicilərim. Sizi Nərgiz Butik Əhməd Rübiyanla salamlayırıq. Məzar Rüstamı 144 ünvanına və bu qısa video rolikimizdə istəyirik ki, sizə tam mövsümü uyğun olan yeni kolleksiyamız üçlü dəstlərimizi təqdim edeyim. Bir əsas da kişalları dəstlərimizi. Baxın, belə bir modelimiz var. Gördüyünüz kimi üstündə pambıq materialından olan belə bir küləkliyi, alt hissəsində may çıpası və belə bir şalvar var. Ölçü aralıqları 44, 46, 48, 50 qədər xanımlarınıza uyğundur. İstəyən xanımlar üçün belə deyək də yaşıl rəng alt hissəsində qara marka ilə, istəyən xanımlarımız üçün isə qara rəng alt hissəsində isə gözü biraz açan alt marka ilə əldə edə bilərik. Daha sonra belə bir modelimiz var. Bu modelimizdə tam yaz mövsümünə uyğun, qəşəng rəngi olan və qol hissəsində də belə fərqli belə bir işləmələri olan və ümumiyyətlə baxanda adamın könlünü xoş edən belə bir üçlü dəsti. Bu modelimizin də ölçü aralıqları 44, 46, 48, 50 qədər xanımlarımıza uyğundur. Qiyməti də modelimizin 185 qədər. Növbəti bir modelimiz isə daha yüngül, daha yumuşaq materiallı bir üçlüdür ki, hansı ki bu modelimizin də belə bir şalvarı var. İlk öncə şalvarı təqdim edeyim. Koftasının üstündə, kürəkliyin arka hissəsində belə bir yazılı ışıqqası aplikasiyası var. Alt hissəsində mayçıqası və üstündə də belə nakitqası var. Ölçü aralıqları modelimizin 42, 44, 46, 48 qədər aralığa dəyişir. Və belə bir casual stil, yəni sportla biraz klasikan qarışımı olan belə bir stildə belə bir üçlümüz var ki, hansı ki bu modelimizin materialı, digər modellərimizin materiallarına fərqlənir. Biraz belə deyərdim, material qara cins effektindədir, tam deyil, amma yumuşaq cinsdir. İlk öncə təqdim edeyim ki, şalvarının yan hissələri gördüyünüz kimi belə ağlı, bozlu və üstü belə qaşlanır işləməlidir. Amma pencəyinin isə arxa hissəsində özünə uyğun resonkası var. Koftası qolsuz modeldir. Nəzərinizə çatdırın ki, çirk saxlamayan bir materialdır. Və üstündə də belə bir pencəy var. Bu modelimizin də ölçü aralıqları 42-48 bədən aralığına dəyişir. Növbəti bir modelimiz isə daha digər iki modeldən fərqli olaraq bu modelimiz də yumuşaq materiallıdır. Çin hissəsi tikişlidir. Sona qədər gördüyünüz kimi belə samoklu bir modeldir. Göy rəngi var və bu modelimizin alt hissəsinin markası, koftası V yaxalıdır. Belə bir formalı bir modeldir. Ölçü aralıqları 42-48 dənə dəyişir. Sevilən modelimiz nəzərdə çatdırır. Əziz xanımlarımız yenidən satışdadır. Sipariş etmiş xanımlarımız vardır. Belə bir gördüyünüz kimi alt hissəsində mayçıqası, pambıq materialdır. Möhtəşəm belə bir üçlüdür. Ölçü aralıqları 42-48 dənə dəyişir. Və belə bir modelimiz də var. Bu modelimizdə, misal üçün, həm hündür xanımlarımız üçün, həm ümumiyyətlə sizə necə deyim, biraz daha havalı bir modelləri xoşlayan xanımlarımızın seçimi olan bir modeldir. Alt koftasının hissəsi niyata, üstündə belə bir küləkliyi var və şalvarında belə rezin. Ölçü aralıqları 42-48 və bu tarafda dəyişir. Xaki rəngi sevən xanımlarım sevə biləcək üçlü bir dəstimiz. Həm rəngin sayalığı, həm rəngin sakit, xoş olmağı insana belə bir rahatçılıq gətirir. Gördüyünüz kimi üst geyimin boyun, qol hissəsi tamamən yarasa, geniş yarasa biçimlidir. Ölçü aralıqları 44-46, 48-50 bədən xanımlar üçündür. Hətta 50 yazanı 52 bədən xanımlarınıza da uyğundur. Çox yüngül, cins effektli belə bir materialda olan üçlü dəstimiz ki, tam yayın isti günlərində bədənimizə rahatçılıq gətirə biləsiniz. Bir üçlü dəstimizi 42, 44, 46, 48 dənə aralığında dəyişir. Bu modelimiz də çox xanımların sevimlisi oldu. O modelində sizə belə bir formada təqdim edin. İstəyən xanımlarımız göy cins rəngi, istəyən xanımlarımız isə boz tonlarda əldə edə bilərlər. Ölçü aralıqları 42-48 bədən aralığında dəyişir. Və belə bir dəstimiz də var ki, bu modelimizdə gənc kilolu xanımlarımız üçün çox rahat, fərqli belə görsənmək istəyən xanımlarımızın seçimi olası bir dəstdir ki, baxın, belə bir formadadır, şalvarı və
ben size tebrik ederim. Arka sesinde böyle bir kapşonu var ve sona kadar gördüğünüz gibi uzun zamoklu bir modeldi. Bu modelimizin de ölçü aralıkları 42-48 beden aralığında değişir. Nazarınız çatın tersi samla hal hazır ki bu modeller size Nergis Akit Ahmetli planına təqdim olunur. Eğer belli deyim de istediğiniz bir model varsa, zamanınız yoksa, yaxınlaşa bilmirsiniz, siz istediğiniz modeli sipariş verebilirsiniz. Bunun için sadece 051-416-0009 nömrəsiyle əlaqə saxlamanız yeter. Yani bu video rolikde silsilə formada sizlere təqdim edəcəyik. Ama indiki video rolikimiz bu kadar. Her birinizin yolunu gözləyirik. Buyurun, gəlin seçimlerinizi bizimle.